Yanvarın 11-də 68 gündür aclıq aksiyası keçirən jurnalist Əfqan Sadıqovun həyat yoldaşı Sevinç Sadıqova penitensiyar xidmətinin müalicə müəssisəsinin yaxınlığında yerləşən magistral yolu bağlayıb. 68 gündür, 68 gündür. Hələ də ədalətlə baxılmır. Mən demək olar ki, hər gün ölkə rəhbərinə, ölkə başçısına, prezidentə müraciət edirəm. Amma çox təəssüflər olsun ki, mənim müraciətimə hələ də baxılmır. Və Əfqan Sadıqov hər an həyatını itirə bilər. Penitensiyar xidmət hələ də rəsmi açıqlama vermir ki, Əfqan Sadıqovun vəziyyəti ağırdır. Baxmayaraq ki, on uzman bəyanat vermişdi ki, Əfqan Sadıqov məhkəmənin hökmünə etiraz olaraq acılıq edir, amma digər qrup demək, Ədliyyə Nazirliyi bunu inkar edir və Əfqanın acılıq etmədiyini deyir. Və mən bir daha ölkə rəhbərinə müraciət edirəm. Siz ölkə rəhbərisiniz, siz bu ölkəni idarə edirsiniz, bu ölkənin prezidentisiniz, niyə görə səsimizə səs vermirsiniz? Və mən bugün etiraz olaraq, o gördüyünüz bu magistral yoldur, bu magistral yolu bağlayıram. Deyə qoyacaqlar ki, Sevinç Sadıqova əsayişi pozur. Bəli, əsayişi ona görə pozuram ki, bu ölkədə öz başlılıqdır. Bu ölkədə sifariş, konstitusiyanın qanunu deyil, sifarişlər hökm sürür. Və bugünləri mənim həyat yoldaşım. Sevinç Sadıqova Əfqan Sadıqovun vəziyyətinin həddindən artıq ağır olduğunu deyir və onun azadlığa buraxılmasını tələb edir. O etiraz aksiyası zamanı Əfqan Sadıqov ölür yazılan şuar qaldırıb. Əraziyə polis əməkdaşları gəlib və Sevinç Sadıqovanı magistral yoldan uzaqlaşdırıblar. Bütün ölkə bax bu vəziyyətdədir. Danışan ama bile polis göndəriblər, zırpıdır bu polisləri. Vilayət Eyvazov göstəriş verir ki, kim çıxdı, danışdı, başını əzib qoyub kim danışdı. Adamlar ağlanır ki, bizim hüquqlarımız bozulur. Yavar polisi nəyə göndərsən? Mən problemi həll eləmirsən. Şəhid ailəsi problemi həll eləmirsən. Qarabağ qayısı problemi həll eləmirsən. Üstümüzə polisi nəyə göndərsən? Amma buradan müraciət edirəm. Ölkəsini, dövlətini, millətini sevməyə istifa versin, geçsin və bizi sevən, xalqı dinləyən, mənim səsimə səs verən, xalqın səsinə səs verən, şəhid ailəsinin səsinə səs verən gəlsin hakimiyyətə məni dinləsin. Mən hakimiyyətə gələsi deyiləm, mən hakimiyyətə gəlmə fikrim də yoxdur, amma mən istəyirəm ki, bir vətəndaş olaraq mənim ölkəmdə məni dinləyən məmur olsun, məni dinləyən ölkə rəhbəri olsun, mənim səsimə səs verən, mənim səsimi dinləməyən, üzərimə polis göndərən ölkə rəhbərini, strukturda olanları, məmurları mən deyirəm, polis zorakılıq göstərin. Bir polis ki, gedə evdən, nazirin göstərişini ak palxarında adam çıxardıb, adamları rüsva etməyə çalışan və mən səsini alçaldan, mən o polisdən nə gözləyim, mən bu sistemdən nə gözləyim, hansı haqqdan, ədalətdən danışım. 21 yanvarda Əfqanın növbəti məhkəmə prosesi keçiriləcək. Amma Əfqan sağ qalacaqmı, o məhkəməni görəcəkmi, mən bilmirəm. Çünki Əfqanın vəziyyəti çox ağırdır və o hər an həyatını itirə bilər. Çox adamlar deyir, Əfqan aclığı dayandırsın. Nəyə görə bu məmurlar öz sifarişlərini dayandırmırlar? Nəyə görə insanların həyatını sonlandırmağa çalışırlar? Bax, bir dənə, ayrıcə iki dəqiqə yolda dayanmağa imkan vermirlər. Deyirlər, səsimiz çıxmasın, səsimiz çıxmasın. Bugünlərin çoxları səsləri çıxmır, qorxur, cəsarət eləmir. Amma mən bir daha deyirəm, mən qorxmuram. Əgər bugün mənim yaxınım içəridə ölürsə, mən nədən qorxacam? Noyabrın 3-də Bakı Ağır Cinayətlər Məhkəməsi Azel TV saytının redaktorunu hədələmə yolu ilə pul tələb etmə ittihamı ilə günahkar sayaraq 7 il müddətinə azadlıqdan məhrum edib. Əfqan Sadıqov mayın 13-də saxlanılıb və Binəqədi rayon məhkəməsi onun barəsində həbs qəti imkan tədbiri seçib. İstintaqın iddiasına görə Sadıqov xəbərfakt.az nəşrinin redaktoru Sakit Muradovla birlikdə 10.000 manat rüşvət alarkən saxlanılıb. Bu zaman Muradovu həbs etməyiblər. Türkan Bəşir, Amerikanın səsi üçün.